Qələbə qazanacağı təqdirdə Xəzərlə Kiranı arxada qoyacaq Neftçi Tur. Cehua. Mendy, Mendy rəqibini keçir. Mendy, Mendy zərbəsi top qapını aralı keçir. Qurur yenə Aleksandr Çertaqanov. Çertaqanov zərbəsi və gol! 40-cu dəqiqə Çertaqanov əla bir gol vurur. Qapçı Stamenkovicin kobud zəhfi. Bir daha izləyirik. Stamenkovic haradaydı? İndi bu hücumu izləyək. Nəsimov qapıya zərbə top qapının üstündən keçir. Cavid İmamverdiyev əla bir imkanı qaçırdı. Ötən mövsümdə. Penaltı. Penaltı. Hər halda sarı vərəqə Saşinin soluna göstərilir. Baxaq, epizoda baxaq. Yox idi. Bax görək. Zərbə. Zərbə və top qapıdan keçmədi. Top qapıdan keçmədi. Qorşev penaltini götürdü. Və bu da son. Bu da son. Qəbələ Neftçini 1-0 hesabıyla məğlubiyyətə uğradır, hörmətli tamaşaçılar. Çok yağlı. Çok yağlı. Devam edelim. Devam edelim. Çin. Elif Çağdaş Çin'den. Devam edelim.